Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Münih'in təhlükəsizlik konferansında Azərbaycan-Ermənistan münasibətlərinə dair iki məqam ön plana çıxıb. Birincisi Avropa Birliği Şurasının Prezidenti Charles Michelin Azərbaycan Prezidenti və Erməni Başnaziri ilə ayrılıqda görüşü. İkincisi Fransa Prezidenti Emmanuel Macron'un çıxışında Ermənistanla bağlı dedikleri. Oxu24.com Axar Azay istinadən bildirir ki, Michel öncə Paşinyanla daha sonra Əliyevlə görüşdü. Hər iki görüşün əsas müzakirə mövzusu Azərbaycan-Ermənistan münasibətləri və Brüssel formatının bərpa edilməsi olub. İstisna deyil ki, Michel Brüssel formatının davam etməsini razılaşdırmaq istəyir. Eyni formatda Azərbaycan da maraqlı tərəfdir. Çünki bu format Fransanın prosesləri öz maraqlarına uyğun yönləndirməsi qarşısında manevr imkanlarını genişləndirir və Qərb yarımkürəsində keçmiş həmsədirlik institutuna alternativ yaradılır. Üçtərəfli formatda keçirilən Brüssel görüşü Macronun müdaxiləsindən sonra arxa plana keçib. Fransa bununla öz oyununu qurmağa çalışır. Hazırda rəhbərlik etdiyi Avropa Birliyinin təşəbbüslərindən liderliyi ələ almaq və yuva siyasi ambisiyalarını icra etmək. Bakı-İrəvan münasibətlərinin qurulması prosesində aparıcı vasitəcəyə çevrilmək. 44 günlük müharibədə və sonrasında uzaq düşdüyü Cənubi Qafqaza yenidən daxil olmaq. Bakı üçtərəfli formatın bərpasını İrəvan dörttərəfli formatda davam etmək istəyir. Bu fikir ayrılığı özünü Avropada rəqabət formasında göstərir.